Bunları uşaqlar oğurluyor, gətirib satır orada. Ha, onu oğurlurlar. Məhrələrdən oğurlurlar. Çoroğlu satırlar. Orada kişi də alıbdır pulla. Ki şey olmasın. Hə? Neçə aldı? Toplan sahipsiz itlərə qayğı mərkəzi şəhərimizdə evsiz itlərin problemlərini müasir standartlarda və etik üsullarla həll etmək üçün yaradılan qurum olsa da, praktikada biz bunun tam əksini görürük. Belə ki, toplan mərkəzinin elan edilən iş prinsipləri sahipsiz itlərin yaşadıkları ərazidən tutulması, mərkəzə geri gətirilməsi, burada qısırlaşdırıb peyvənd edildikdən sonra qulaqlarına birka taxılaraq həmin əraziyə geri buraxılması üzərində qurulmuşdur. Bəs biz sual veririk. Toplan qayğı mərkəzinin qapıları nə üçün ictimaiyyətə qapalıdır? Ay bundan qabaq toplana açıqlamışdıq ki, yəni yol xəritəsi şəklində demişdik. O tədbirləri görülməlidir. İçəri biz buraxılmalıyıq. Biz ictimaiyyətik, biz bilməliyik, bizim vergilərimizə bura qurulubsa, biz bilməliyik nə baş verir. Kim heyvanlara orada işkəncə verirsə, cəza almalıdır. Ona görə ki, heyvanları götürürlər. Oradan biz çıxartdığımız zaman onlar psixi travma ilə qayıdırlar heyvanlara. Demək ki, orada heyvanlara nəsə olunur. Və biz hələ də burada qalıb heyvan qətliamına son deyəcəyik və toplanın cavab verilməsini tələb edirik. Bəlkə içəriyə bura yaxınlaşaq. Salam. Həmşək kimi içəridə gizlənirlər. Bura sadəcə baxın, bu giriş hissəyə vətəndaşları buraxırlar və həmin hissədə də burada telefonlar yığırlar ki, birdən içəridə bir işçinin şəklini çəkərlər. Bir itin o qədər bir həbsxana kimi buranı qoruyurlar. Vəhşi kimi tutdular bizim dostlarımızı, apardılar 12-ci bölməyə. Məni niyəsə aparmadılar, bilmirəm. Həmişə birinci məni aparırdılar, bu dəfə məni saxlayırlar, bilmirəm məqsədlər. İkinci maşın gəldi, gəl yoxdur. Vəhşi! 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 Onlar hesab edirlər ki, heyvanlara orada işkəncə verə biləcəklər. Onlar səslərini çıxarda bilməyəcək. Yox, biz onların yerinə o heyvanlar ora aparılıb orada işkəncə alan itlərin səsini biz deyəcəyik.